Dəyərli dostlar, hər vaxtınız xeyir olsun. Yeni bir həyət evinin çəkilişinə gəlmişik. Xırdalanda prospekt yoldan təqribi olaraq 150-200 metrik məsafədə yerləşən belə bir kupçalı, kürsülü, cütdaş həyət evi çəkib sizə təqdim edirəm. Gördüyünüz kimi koridor hissəsində girişdə sola istiqamətində sanuzel qovşağı var. Sanuzel qovşağı bütün aksesuarlar tam hazır vəziyyətdədir. Sağda belə bir geniş gördüyünüz kimi qonaq otağımız mövcuddur. Tam təmirlidir. Nəzərinizə çatdırım ki, kupça əldədir. İstənilən asan xidmət mərkəzlərində alqı-satqı etmək mümkündür və mətbəx yanı sahəsini göstərirəm. Nəzərinizə çatdırım ki, dəyərli izləyicilər, qiymət 84 min manat təyin olunub ev sahibi tərəfindən. Bizim səhifədən gələn müştərilərə xüsusilə qəşəng endirim olacaq. Və belə bir növbəti otağı göstərirəm sizə. Bir daha nəzərinizə çatdırım ki, qiymət 84 min manat təyin olunub. Kupça, kupçalıdır, kupça əldədir. İstənilən asan xidmət mərkəzlərində alqı-satqı etmək mümkündür. Dəyərli izləyicilər, sizin də satışda əmlakınız varsa, satışına köməklik eləyə bilərik. Diqqətiniz üçün təşəkkür edirəm.